as the leader who won the 2020 Karabakh War. Biz Qarabağ müharibəsini də zəfər çalan lider kimi sizi xatırlayacaq. Bu da sizin prezidentliyinin əhəmiyyətli nailiyyətidir. Siz ölkənizə və Qafqaza sülh gətirən lider kimi yadda qalmaq istəyirsinizmi və bunun üçün nələr edirsiniz? In one of the interviews I said that müsahibələrimin birində mən qeyd etdim ki mənim siyasi həyatım və fəaliyyətimin başlıca missiyasıdır və mən fəxr hissilə deyə bilərəm ki mən buna nail olmuşam. Mən tarixdə necə qalacağam? Mən bu haqda heç düşünməyə vaxtım belə yoxdur. Hətta mən bu haqda düşünsəm də mən buna təsir etmək imkanım yoxdur. Sülhə gəldikdə biz regiona sülh gətirmişik artıq. Biz onu müharibə yolu ilə etmişik. Məncə bunu daha geniş diqqət yetirilməlidir. Yəni bu təkcə Qafqazla bağlı deyil. Sülhə hərbi yolla necə nail olmaq? Biz bunu nümayiş etdirdik. İşğal dövründə mən Minsk qrupun həm sədrləri o üç ölkədən vahid mövqe eşidirdim ki, bu münaqişənin hərbi yolu yoxdur. Və biz sübut etdik ki, hər bir üç ölkə yanılırdı. Dövlətçilik tarixlərinə, beynəlxalq təcrübələrinə baxmayaraq və onların BMT Təhlükəsizlik Şurasının üzvləri olmasına baxmayaraq onlar yanılırdılar. Bu yanlış qiymətləndirmək idi və ya Azərbaycana müəyyən bir mesaj idi ki, siz buna müvəffəq olmayacaqsınız ki, hərbi yola əl atsanız. Lakin biz bunu sübut etdik ki, bu münaqişənin hərbi yolu var. Bu münaqişə 3 il bundan öncə həll edildi. Həmin vaxt işğal olmuş ərazilərin əksər hissəsini azad etdik və bizim suverenliyimizin bərpası elə bu vaxt məsələsi idi. Və aydın idi ki, həmin vaxta aid olan coğrafi vəziyyətə gəldikdə dırnaq arası Dağlıq Qarabağ Respublikası, bu hətta Ermənistan tərəfindən tanınmamış bir qurum, onun ümumiyyətlə belə müstəqil, yalancı dövlət olaraq qalmaq şansı yox idi. Onların iki çıxış yolu vardı. Ya Azərbaycanın qalan hissəsi ilə inteqrasiya olmaq və yaxudsa tarixə getmək və həmin vaxtı mən bunu aydın şəkildə görürdüm və səbəblərdən biri ondan ibarət ki, biz tələsmirdik ki, bəli, bununla bağlı hələ 5 illik vaxt idi və biz istədiyimizə nail olduq. Antiterror əməliyyatı planlaşdırılmamışdı bizim tərəfimizdən. Not planned by us.